Ana və 2 az yaşlı övladını öldürən sabiq məktəb direktoruna hökm oxundu. Onu hansı cəza gözləyir və digər xəbərlərin təfərrüatını az sonra təqdim edəcəyik. Günün yekun xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada Əsmər Vəlisoydu. Başlayıq anonslardan. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan azərbaycanlı xilas ediciləri təltif etdi. Onlara yüksək xidmətə görə dövlət mükafatı verildi. Biz dəyən ziyanlar da göz qabağındadır. Hər şey darmadağın olunub evin içərisində. Biləsuvarda partlayış baş verən binada yaşayan sakinlər köçürülməyə başladı. Ərazi nəzarətə götürüldü. Ana və 2 az yaşlı övladını öldürən sabiq məktəb direktoruna hökm oxundu. Məhkəmə ona hansı cəzanı verdi? Və ətraflı Türkiyədə yaşanan dəhşətli zəlzələdə yardım göstərən ilk ölkə Azərbaycan oldu. Həm xilas edicilərimizin qəhrəmanlıqları, həm də xalq olaraq dəstəyimizi qardaş ölkə də cavabsız qoymadı. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan azərbaycanlı xilas ediciləri mükafatlandırıb. Sınırlarımızın ötesinden gelen dost ve kardeş ülke arama kurtarma ekipleri ve temsilcilerine ilk olarak madalya ve nişanlarını takdim edeceğiz. Azerbaycan Cumhuriyeti arama kurtarma personeli Niyamettin A. Maliyev, Elvin İskenderov, Ayhan Allahverdiyev ve Azerbaycan Cumhuriyeti Büyükelçisi Raşat Mamadov. Rusiya hakimiyyəti Qarabağda müvəqqəti yerləşdirilən sülh məramların komandanı general-mayor Andrey Volkovu vəzifəsindən geri çağırmaq barədə qərar qəbul edib. Məlumata görə onu general-polkovnik Aleksandr Lensov əvəz edib. Rusiya hakimiyyəti Qarabağda müvəqqəti yerləşdirilən sülh məramlıların komandanı general-mayor Andrey Volkovu vəzifəsindən geri çağırmaq qərarına gəlib. Bu barədə Ermənistanın Hraparak nəşri məlumat yayıb. İddialara görə Volkovu əvəz edəcək yeni komandan general-polkovnik təcrübəli hərbçi Rusiya Müdafiə Naziri Sergey Şaygunun ən etibarlı adamlarından biridir. Volkov artıq getməyə hazırlaşır və gözlənilir ki, yeni komandan yaxın günlərdə Qarabağa mövcud vəziyyəti nizamlamağa gələcək deyə məqalə də qeyd olunur. Artıq Volkovu əvəz edəcək şəxsin adı da açıqlanıb. Məlumata görə onun yerinə general-polkovnik Aleksandr Lentsov təyin edilib. Qeyd edək ki, Andrey Volkov 2022-ci ilin yanvarın 11-də Qarabağdakı Rusiya sülh məramlı kontingentinə komandan təyin edilib. Rusiya-Ukrayna müharibəsinin başlaması ilə dünyanın mənzərəsi dəyişdi. Avropa ölkələri kömür istehsalını və istehlakını dayandırıb, daha təmiz bir planetdə yaşamaq istəsə də, Rusiyadan gələn qazın kəsilməsi illər sonra yenidən stansiyalardan qara tüstüləri artırıb. Qərbdə dəyişən mənzərəni əməkdaşımız Nərmin Əmirli araşdırıb. Yüksələn statistikaya birlikdə nəzər salıq. Uzun illərdir ətraf mühit və iqlim dəyişikliyi ilə bağlı siyasət həyata keçirən Avropa ölkələri Rusiya-Ukrayna müharibəsi səbəbindən bu yanaşmanı dəyişməli olub. Rusiyadan qərbə təbii qaz axınının dayanması ölkələrin yenidən kömürə olan ehtiyacını artırıb. Beynəlxalq Enerji Agentliyinin illik kömür 2022 hesabatına görə ötən il qlobal kömür istehlakı əvvəlki dövrə nisbətən 1,2, Avropa İttifaqında artım isə 6,5%-ə çatıb. Beləliklə 2021-ci ildə kömür istehlakı 449 milyon ton olan Avropa ölkələrində 2022-ci ildə bu rəqəm 478 milyon tona yüksəlib. Hasilata gəlincə isə 2021-ci ildə bu göstərici 332 milyon ton, 2022-ci ildə isə 357 milyon ton olub. Brüggel Beyin Mərkəzinin məlumatına görə Almanya, Fransa, İngiltərə, Niderland, İspanya, İtaliya, Yunanistan, Macaristan və Avstriya kimi ölkələr kömürlə işləyən elektrik stansiyalarının ömrünü uzatmaq, dayandırılan elektrik stansiyalarını yenidən işə salmaq və mövcud istehsalı artırmaq üçün addımlar atıb.
Almanya daha əvvəl 2030-cu ildə kömür elektrik stansiyalarını bağlamağı hədəflədiyini açıqlamışdı. Amma Rusiya-Ukrayna müharibəsi Avropada enerji böhranına səbəb olduqdan sonra Rusiyadan təbii qaz ala bilməyən Almanya alternativ enerji təchizatını təmin etmək üçün gerli kömür sənayesinə qayıtmağa qərar verdi. Fransanın tələbi ilə ölkədə elektrik enerjisi istehsal və paylama şirkəti olan Gazel Enerji Mosellədəki kömür elektrik stansiyasını yenidən işə salıb. Ümumi istehsal gücü 600 megawatt saat olan stansiya enerji böhranına görə bir müddət fəaliyyətini davam etdirəcək. İtaliyada isə hökumət 2025-ci ildə bağlanması gözlənilən 6 kömür elektrik stansiyası ilə bağlı planlarını təxirə salmaq və fövqəladə vəziyyətdə istismardan çıxarılan elektrik stansiyasını yenidən işə salmaq üçün hazırlıq görüb. Oxşar mənzərə İspaniyada da hökm sürür. Böyük Britaniyada bəzi kömür elektrik stansiyalarının istismar müddətini uzadıb. Bu, Avropa ölkəsi 30 ildə ilk dəfə yeni kömür mədəni layihəsini təsdiqləyib. Avropa İttifaqının ən böyük kömür istehsalçılarından və istehlakçılarından biri olan Polşa təmiz enerjiyə keçmək planları qursa da, Rusiya-Ukrayna müharibəsindən sonra kömür istehlakını artırıb. Niderland isə keçmişdə 35%-dən az güclə işləməli olan kömür elektrik stansiyalarının istehsal həddini yüksəldib. Kömür zavodlarına tam gücü ilə işləməyə icazə verilib. Bir sözlə, Rusiya-Ukrayna müharibəsi Avropanın planlarını xeyli dəyişib. Mövcud vəziyyətdə ətraf mühit və iqlim dəyişikliyi deyil, vətəndaşların rifahı və böhrandan çıxış yolu tapmaq daha məqsədə uyğun hesab edilib. Xəbər verdiyimiz kimi deputat Vahid Əhmədovun bloger Mehman Hüseynova müsahibəsi bugün Milli Məclisin plenar iclasında ciddi narazılığa səbəb olub. Millət vəkilinin fikirləri həmkarı Ziyafət Əsgərov tərəfindən də hiddətlə qarşılanıb. Videoya baxdım. Orada Azərbaycan televiziyası aşağılananda bloger Vahid müəllimə əl-ələ verib görüşür. Vahid müəllim, bu Azərbaycan televiziyası deyil təkcə, bu dövlətin televiziyasıdır. Siz necə olur ki, Azərbaycan televiziyasını aşağılayan, Azərbaycan dövlətini aşağılayan, deputatları söyən, deputatları təhqir eləyən, Azərbaycan məmurlarını təhqir eləyən bir adamla əl-ələ verirsiniz? Özə deyirsiniz ki, mən sizin işində. Söhbət Azərbaycanın dövlət televiziyasından gedir. Bu birinci məqam. İkinci məqam deyirsiniz ki, seçkilər keçirilsə, müsavat, sonra AXC qalib gələr və ilaxı. Siz bunu yapınan belə deyək də, müqayisə edirsiniz. Yapılan heç kim müqayisə oluna bilməz. Əgər onların doğrudan da sosial dayağı var idisə, onlar parlamentə seçilə bilərdilər. Sosial dayağın barometri nədir? Ölçü vahidi nədir? Seçkilər. Seçkilər seçildi, düşə bilmədi. Bununla ölçülür sosial dayaq. Bu nə tər seçilə bilərdi bunlar? 20-ci ildə 2 il seçibdi cəmi. Və bir məsələni də məxsus burada qeyd eləmək istəyirəm. Siz deyirsiniz ki, Azərbaycanda hamının gözü var, İranın gözü var, Fransanın gözü var, Rusiyanın gözü var, Türkiyənin gözü var. Yaxşı, mən Rusiyanı başa düşdüm, İranı başa düşdüm, Fransanı la, Ruslar demişən Temboliyə başa düşdüm. Türkiyənin burada nə gözü var? Bu həmin Türkiyədir ki, F-16-ların saxladı burada müharibədə. Müharibə vaxtı, F-16-ları saxladı burada. Onlar halbuki təlimə gəlmişdilər və müharibə qurtarana qədər F-16-lar burada gözlədilər aeroportda və bu mesajıdır digər dövlətlərə ki, hünəriniz var Azərbaycana biri hücum edər, F-16-ları göydə görəcəksiniz. Bu qardaşdır, bu qardaş, dost, müttəfiq haqqında belə söz deyərlər mi Vahid müəllim? Yaramaz axı, valla yaramaz. Deyin başqa dövlətlər haqqında. Mən demək istəyirəm, nəyi demək istəyirəm, fikir yekunlaşdıraraq, siz orada dəfələrlə deyirsiniz ki, mən dövlət adamıyam. Dövlət adamı dövlətin yanında olmalıdır. Mehman Hüseynovun yox. Xalq şəfəsinin yox, müsavatın yox, İranın yox, Rusiyanın yox və ilə axır və s. Xahiş edirəm, belə çıxışlar eləyəndə bilin ki, mən müsahibə verirsiniz. Və Azərbaycan dövlətinin qədrini bunun. Bu, Heydər Əliyevdən əmanətdir bizə. Və bu cür dövləti, bu cür müzəffər Ali Başkomandanımız möhtərəm İlham Əliyev cənabları idarə edir və hamı da onun yanında olmalıdır.
Davam edirik. Biləsuvarda baş verən partlayışla bağlı araşdırmalar davam edir. Hadisə nəticəsində qəzalı vəziyyətə düşən binada yaşayan 37 ailə artıq ərazidən köçürülür. Binanın son vəziyyətini sıradakı materialda görəcəyik. Biləsuvar şəhərinin Heydər Əliyev prospektində 5 mərtəbəli yaşayış binasında baş verən partlayışın nəticələri tədricən aradan qaldırılır. Hazırda bina polis mühafizəsində olsa da, birinci blokda yaşayan sakinlər köçürülür. Qeyd eləyək ki, 37 ailənin yaşadığı bina 1977-ci ildə inşa edilib. Hazırda binada yaşayış dayandırılıb. Evlərinə ziyan dəyən mənzil sahibləri istifadə edilməsi qismən mümkün olan əşyalarını toplamağa çalışırlar. Evimizin vəziyyəti budur. Dəyən ziyanlar da göz qabağındadır. Hər şey darmadağın olunub evin içərisində. Sizi hara köçürürlər? Bizi hələ ki bir söz demirlər bizə. Biz özümüz indi polislər bizə deyib ki, nə pal-pal tərzi varsa onları yığışdırın yüngül. Ondan sonra sizə qərar veriləcək ki, hara köçəcəksiniz. Yəni ev bina təmirə qalacaq, söküləcək, necə olacaq? Hələ onu bizə dəqiq məlumat verməyiblər. Evdə xəsarətlənənlər yoxdur. Hər zaman bir şey uşağın qulağı yatır tutur bu səsdən. Hamısı televizor, pəncərə, qapı, yəni darmadağındır. Andolsun Allah bu dəqiqədə beş yoruq. Yəni vəziyyət gərgin bir vəziyyətdir. İndi hələ ki bilmirik, amma söz yox, qohumlar da indi 5 gün, 3 gün yağın ki, hökumət tərəfindən ev verirlər bizə. Həmçinin binaya verilən bütün kommunikasiya xəttləri də dayandırılıb. Biləsuvar rayon Fövqəladə Hallar Komissiyasından verilən məlumata görə, hadisənin nəticələrinin aradan qaldırılması istiqamətində tədbirlər qrafika uyğun şəkildə davam etdirilir. 37 mənzilli bir binadır, bütün sakinlər təxliyə olunmuşdur. Əsasən qohumların evlərində yerləşdirilmiş, rayon icra hakimiyyəti tərəfindən də onlar üçün yer ayrılmışdır. Yəni istədikləri vaxt orada məskunlaşa bilərlər. Bilirsiniz, binada sakinlərin əksəriyyəti kira əsasında yaşayırlar. Bəli. Bunlar hamısı araşdırılır. Fövqəladə Hallar Nazirliyinin müvafiq komissiyasının artıq işə başlamışdır və müvafiq qərar qəbul edildikdən sonra binanın taliyi və orada yaşayan sakinlərlə bağlı qərarlar qəbul ediləcəkdir. Qeyd eləyək ki, aprelin 24-də axşam saatlarında sözü gedən binanın 5-ci mərtəbəsində qaz sızmasından baş verən partlayış nəticəsində binanın bir bloku ciddi dağıntıya məruz qalıb. Mənzildə kirayəşin kimi məskunlaşan ailənin 2 azyaşlı üzvü dağıntılar altından yaralı halda xilas edilsə də, onların anası Günay Əliyeva dünyasını dəyişib. Partlayış faktı ilə bağlı Biləsuvar rayon prokurorluğunda cinayət işi başlanılıb, ibtidai istintaq aparılır. Ana və azyaşlı övladlarını amansızlıqla qətli yetirən şəxsə hökm oxunub. Hadisəni törədən sabiq məktəb direktoru ömürlük azadlıqdan məhrum olunub. Dəhşətli cinayətin təfərrüatını təqdim edirik. 2022-ci il fevralın 20-si Bakının Nizami rayonu, Rüstəm Rüstəmov küçəsi, ev 48, mənzil 65-də 1983-cü il təvəllüdlü Gülnar Qaraxanovanı və onun azyaşlı övladlarını amansızcasına qətlə yetirən Əhəd Əliyevlə bağlı məhkəmədə hökm oxunub. İstintaq araşdırmaları zamanı məlum olub ki, Sabirabad rayonunda anadan olan 1981-ci il təvəllüdlü Əhəd Əliyev Bakı Dövlət Universitetinin biologiya fakültəsində təhsil alıb. 2002-ci ildə Sabirabadda fəaliyyət göstərən 6 saylı tam orta məktəbdə kimya müəllimi işləyib. 2010-cu ildə Saatlı rayonu Novruzlu kənd orta məktəbinə direktor təyin edilib. Bu dövrdə dövlət əmlakını mənimsədiyi üçün barəsində Saatlı rayon prokurorluğunda cinayət işi başlanılıb. 2016-cı ildə Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 2 illik müddətinə şərti azadlıqdan məhrum edilib. Cəzasının icrası başa çatdıqdan sonra yenidən imtihan verərək 2017-ci ildə Sabirabad rayonunun Narlıq kənd tam orta məktəbində biologiya müəllim işləməyə başlayıb. 2020-ci il fevralın 14-də ailəsi ilə birlikdə Bakı şəhərinə köçüb. Həmin dövrlərdə müxtəlif şəxslərdən, o cümlədən bacanağı Fəsahət Qaraxanovdan borc pullar almasına, işsiz qalmasına görə yoldaşı ilə münasibətləri get-gedə pisləşib. Fəsahət Qaraxanov Rusiya və digər ölkələrə yük avtomaşını ilə mallar daşıdığından bəzən uzun müddət Azərbaycanda olmayıb. Buna görə də ailənin pul məsələlərinə arvadı Gülnar Qaraxanova nəzarət edib. 2022-ci il fevralın 3-də
Əhəd öz xanımı Nərmin Əliyeva ilə rəsmi qaydada boşanıb. Pula ehtiyacı olduğundan hərdən keçmiş həyat yoldaşından borç pul alıb. Rayonda dərs dediyi məktəbdə az həcmdə maaş aldığından təxminən 20 min manatdan çox borcları yaranıb. Gülnar Qaraxanovanın mənzilində çoxlu pulun olmasını bildiyindən həmin məbləğə ələ keçirmək və borclarını ödəmək qərarına gəlib. Qaldığı oteldən çıxır, daha sonra mağazadan mətbəx bıçağı alır. Fevralın 19-u saat 20 radələrində Gülnar Qaraxanovanın mənzilinə gəlir. Gülnar Qaraxanovadan 50 manat borc istəməsi adı ilə içəri daxil olub. Sonra övladlarının gözləri qarşısında çoxsaylı bıçaq zərbələri endirməklə qadını xüsusi amansızlıqla qətlə yetirib. Daha sonra mənzilin qapısını açıb, qonşuları köməyə çağırmaq istəyən az yaşlı Lamiyə Qaraxanlıya bıçaqla xəsarətlər yetirib və onun öldüyünü güman edib. Səsi eşidən qonşular polisə məlumat veriblər. İfşa olunmaması üçün bıçaqla az yaşlı Ataxan Qaraxanlını hədələyib və qonşuları evdə heç nə baş vermədiyini mənzilin qapısının arxasından deməyə məcbur edib. Buna inanan qonşular və polis əməkdaşlarının getmələrinə nail olub. Ataxan Qaraxanlıya hədə qorxu gələrək mənzildə axtarış aparıb, ailəyə məxsus 20 min manat və 1100 dollar tapıb. Sonra mənzilin qonaq otağında divanda yatmış Ataxan Qaraxanlının boyun və döş qəfəsinə bıçaqla zərbələr vuraraq onu öldürüb. Saat 12 radələrində digər az yaşlı Lamiyə Qaraxanlının ölmədiyini görüb və bir bıçaq zərbəsi ilə onu da qətlə yetirib. Diqqət cəlb etməsin deyə mənzili səhərsi gün tərk edib və kirayədə qaldığı evə qayıdıb. Elə həmin gün polis əməkdaşları gələrək onu şübhəli şəxs qismində saxlayıblar. Polislərə törətdiyi cinayəti etiraf edib. Cinayət zamanı əldə olunmuş pullar maddi sübut kimi ondan götürülüb. Qeyd edək ki, məhkəmə iclasında Əhəd Əliyev cinayət məcəlləsinin bir neçə maddəsi üzrə təqsirli bilinib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Əhəd Əliyev ömürlük azadlıqdan məhrum olunub. Belə hörmətli tamaşaçılarımız, bu saatı və bugünə çatdıracaqlarımız bu qədər. Hadisələrini, ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və ya sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz daim xidmətinizdədir. Biz aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Növbəti xəbər buraxılışlarında təkrar görüşmə ümidi ilə özünüzə yaxşı baxın.